Salam Ayten Hanım. Salam. Siz de diyesem bugünkü serginin iştirakçısı. Şöyle bir... Ben. Hansı işle gelmişsiniz Hatay Sanat Merkezi'ne? Meyve, almalar ve mesela. Yakşı. Telebesiz? Nece? Hayır, ben mektepte. Hansı mektepte? 108 anı. Mektep 108 artı yerleşiyor. Başta da. Neçensiz sınıfta okuyorsun ha? 9 anı. Geleceğinde ressam olmak istiyorsan. Evet. Lap böyle kötü fikrindir. Evet. Peki hekim olasın, müellim olasın? Yok, yok. Yok, ancak ressam. Evet. Hamı ressam olsa biz başka işler kim görür? Zavodlarda, fabriklerde. Ne bileyim, ben fikrim ressam. Kötüdür. Evet. Yaxşı. Yaxın planların nedir? Sergilerde iştirak eləmək? Evet. Evveler sergilerde iştirak eləmişsə? Bir dəfə. Bir dəfə. Bu ikinci sergidir Xətay Sənət Mərkəzində. Çox gözəl. Evdə, ailədə, nəsildə rəssamlar olur? Xeyr. Sən birincisən, yol açırsan, gələcək nəsildir? Bəli. Yaxşı. Məktəbi qutarandan sonra orta məktəbi hansı universitetə hazırlaşırsan? Akademiya, rəssamlıq akademiyası. Rəssamlıq akademiyası. Çox gözəl. Çox sağ ol. Aytən sənə uğurlar. Siz də sağ olun.